Medical Media təqdim edir.
Azal günler aşka düşüyor. Ben bir bala gördüyüm. Azal günler aşka düşüyor. Ben bir bala gördüyüm. Özümden gayrı şak belaya müptelaya gördüm. Dolandım aleme bir yar hem de ya görmedim her gün. Dolandım alemi bir yar hem de yem görmedim her giz. Cefasın çektiğim yâri özüme müddet gördüm. Rafiqim aşnadan el üzüp sehraya ne verdurdu. Rafiqim aşnadan el üzüp sehraya ne verdurdu. Düçar oldu mene Mecnun özüm tek bir neva gördüm. Soruşturuyorum halını Soruştum halını gördüm başımda kuş mekan etmiş. Ne madem gözyaşın can işiye yekser hena gördüm. El üzdüm rozu görün hal. Zövk-ü sefasından bu esirin aşınasından ki gayesiz cefa gördüm. Ay, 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 thank you.
verdim der ay melek sada. Seni alt veririm peymana telli. Üzüm verdim der ay melek sada. Seni alt veririm peymana telli. Telli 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 telli. Sana kurban olam telli. Telli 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 telli. Sana kurban olam telli. Telli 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 telli. Sana kurban olam telli. Telli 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 telli. Sana kurban olam telli. Eşk olsun, eşk olsun. Xoş gəlmisiniz. Çox sağ olun. Əziz tamaşaçılar, Space televiziyasının efirində Qaranın səsi verilişini izləyirsiniz. Hər birinizi xoş gördük. Bugünkü qonağımız bizim Azərbaycan Respublikasının dəyərli səslərindən biri, xanəndə xanımımız Səbinə Ərəblidir. Xoş gəlmisiniz. Çox sağ olun. Necəsiniz? Hər kəsi salamlayıram. Axşamınız xeyir olsun deyirəm. İnşallah ki, bugün çox gözəl konsert proqramı ilə sizin huzurunuza gəlmişik. Xoş gəlmişsiniz. Bəyənərsiniz inşallah. Düzdür, biraz vaxtımız az oldu məşq eləməyə. Amma demək olar ki, ekspromt hazırlaşmışıq. Elə bizə də o lazımdır. Bizə də elə o lazımdır. Ansamblımız sağ olsun ki, hər zaman mənə dəstək olurlar. Hər zaman nə vaxt, hansı çəkiliş demişəm, hansı konsert demişəm, mənlə bir yerdə çalışıblar. Təşəkkür edirəm bütün dəyərli sənətkarlarımıza. Aramızda dəyərli sənətçilərimizdən əməkdar artistlərimiz var. Azərbaycan Respublikasının əməkdar sənətçiləri. Tarda Ələkbər Ələkbərov. Xoş gəlmisiniz Ələkbər bəy. Necəsiniz? Necə hiss edirsiniz bizi? Kamança ifaçısı, Azərbaycan Respublikasının yenidə əməkdar artisti, dəyərli sənətçimiz Xəyyam Məmmədov gəlib bizlə buradadır və eyni zamanda digər sənətçilərimizi də istəyirəm sizin elə özünüz təqdim eləyəsiniz. Sizin verilişinizə uzun ömür arzu eləyirəm. Tamaşaçı məhəbbət arzu eləyirəm. Mən musiqiçilərimizi, dostlarımızı təqdim eləmək istəyirəm. Bugün Səbinə xanımı müşahidə edəcək uşaqlar dəstəmizin üzvləri kamançada Xəyyam Məmmədov, qarmonda Anar Niftullayev, klaviş alətində elektropiyanada Rəşad Hüseynov, zərb alətlərində Bəhram Mahmudov, nağara alətində gözəl sənətkarımız Abbas Səfərov. Bugün sizin qulluğunuzda olacaq. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Həmişə siz gələsiniz. Həmişə elə canlı musiqilər dinləyək. Çünki bezmişik artıq fonoqrammalardan, bezmişik minusovkalardan. Və fonoqrammaların, minusovkaların davamlı çox olmağı da bizə problem yaradır ki, belə dəyərli sənətçiləri canlı-canlı izləyə bilmirik. Tarzənlərimizi, kamançı ifaçılarımızı elə bizim Muğam mərkəzində daha tez-tez solo konsertləri ilə, yəni dövlətin təşkil elədiyi konsertlər o dövlətin öz işidir, eləyəcək, təşkil eləyəcək və dəvət eləyəcək. Mən çox istəyirəm ki, bizim yerli instrumentlərdə, yəni çalğı alətlərində, milli instrumentlərdə ifa eləyən musiqiçilərimiz, keçən dəfə bir verilişdə bunu Toğrul Əsədullayevlə olan verilişdə bunu demişdim, yenə də təkrar eləyim. Ümid varam ki, bu çox qısa müddət ərzində aradan qalxar. Mark Eliyahu. Yəni kamança ifaçısıdır. Söz, yəni belə deyim də bir azərbaycanlı üçün kamança ifaçısı frazası heç də yerinə düşmür də, yəni o insan üçün kamançada ifa edir, kamança ifaçısı deyil. Şəxsən mənim düşüncəmdir bu. Amma həmin bizim instrumentdən, bizim folk instrumentdən çörəyi o qazanır. Sərt şəkildə desək. Bunun problemləri sizin baxış açınızdan baxsaq, nədədir? Bu problemləri aradan nə ilə qaldırmaq olar? Elə kim istəyir cavab verə bilər. Hamımıza açıq sualdır da. Yəni mən istəyirəm ki, bu problemləri biz çözək. Problemlərin başlanğıcı mənə elə gəlir ki, mən bu Sovet sisteminin dağılması və müstəqilliyimizin bərpa olunub inkişaf eləməsi o dövrdə olan bir boşluqdur ki, biz əvvəlki dövrlərdə kamança ifaçıları solo konsertlər verirdi. Klassik, bizdə belə bir sistem vardı. Klassik əsərlər çalınardı, ya muğam çalınardı. O, başqa bir sintez musiqilər, başqa bir caza meyilli musiqilər, milli alətlərdə ifa olunmurdu. Yəni, o ənənə qalmışdı, o ənənəni qırıb dağıtmaq çətin məsələ idi. İndi müasir dövrdə müasir gənclərimiz ondan bəhrələnirlər, yavaş-yavaş bu öz inkişafını tapır
Və bu öz bazarını da tapacaqdır. İstəyir tarçalanlarımız, istəyir kamança ifaçılarımız, müxtəlif alət ifaçıları. Müasir musiqinin bütün incəliklərindən bəhrələnib, onu bəhrələndikcə onlar özlərində inkişaf elətdirib, gənclər arasında yavaş-yavaş geniş şəkildə yayılır. Mən çox sevinirəm ki, o yayılır, amma o klasik üslub ki var, mən özüm Milli Konservatoriyada müəllim vəzifəsində çalışıram, tələbələrimiz var. Amma mən həmişə, tam da yerinə vermişəm sualı. Mən həmişə çalışmışam ki, o özəyi, tələbələr də deyirəm ki, o elə bir musiqidir ki, klasik musiqi, gərək nəyəsə söykənəsən, bəli, dağa söykənəsən, möhkəm divara söykənəsən ki, yıxılmayasan. Amma inkişaf eləyir gənclər arasında, ya uzağı bir iki ilə siz dediniz o bütün sərhədlər qırıb keçəcək. Suallarımı qabaqladınız olsun. Eşq olsun, eşq olsun. İlk ifa haqqında məlumat verərdiniz zəhmət olmasa. Səbinə xanım, siz aralı qalmayın. Biz sizi tez-tez eşitmək istəyirik. Təşəkkür edirəm. Birinci oxuduğumuz ifa Bayatı Qacar təsnifidir və ondan sonra isə musiqisi Hacıxan Məmmədova, sözləri isə Aşıq Ələsgərə məxsus olan Telli Telli mahnısını ifa etdik. Belə. Gözəl, gözəl, çox gözəl. Mən sizin ekspromt ifalardan dinləmək istəyirəm və düşünürəm ki, tamaşaçılarımız elə bütün verilişlərimizi ekspromt ifalara görə gözləyirlər. İkinci mahnımız Anam Gəlini adlanır. Musiqisi Adil Bəbirova aiddi. Adil Bəbirova? Bəli, buyurun dinləyin. Sensiz günüm bir yere dönüyor.
Belə Səbinə xanım, biz ekspromtları sizdən eşidirik. Sona sizin bir özəl bir verilişdən qabaq danışmışıq. İndi biz bilirik. Sürprizlə gəlmişik. Sona bir sürpriziniz var. Bəli. Mən o sürprizi açıqlamıram hələ. Sonda deyərik onu. O kimi planlarınız var mı? O, yəni zaten sona yaxınlaşmışıq. İstəyirsiniz elə açıq danışaq. Əslində mən plan qurmağı sevmirəm, çünki mən həmişə plan quranda heç nə alınmır. Məndə hər şey həmişə plansız olub. Siz dəvət elədiniz, bu verilişə əsasən biz o planı qurduq öz beynimizə və ekspromt burada ifa eləyəcək inşallah. Yəni məndə həmişə belə olub, plansız mən bütün plansız. İşləri görmüşəm. Onda deyə bilərik ki, Səbinə xanım ərəbli. Eyni zamanda hər abu havaya ayaq uydura bilən, hər janra ayaq uydura bilən və demək olar ki, hər janrda ifa edən musiqiçiyə ayaq uydura bilən bir ifaçıdır. Tanımayanlara tanıdırıq, tanıyanlar da tanımayanları tanıtsın. Mən sevirəm, həm estrada musiqisini sevirəm. Həm bizim klasik estradamızı sevirəm, həm muğamı sevirəm. Belə, növbəti ifaya keçmək istəyərəm sizlə. Nə gəlir, sırada növbəti nə var? Növbəti ifa Şəfiq Axın, musiqisi Şəfiq Axındovaya aid, sözləri Bəxtiyar Vahabzadəyə aid. Yollarında qaldı gözüm mahnısıdır və onun ardınca isə musiqisi Şahid Əbdülkərimova aid olan Mənim Leylan mahnısıdır. Buyurub dinləyə bilərsiniz. Eşq olsun, sizdəyik. Qaranın səsi verilişini izləyirsiniz, Space televiziyasındayıq. Uzaklara fikrim
niyetim sözüm sana kurban olurum özüm. Sevdiceğim sen günahkar değilsen. Sevdiceğim sen günahkar değilsen. Bu sevgide bir günahkar var. Seven seveyer sevdiğine kavuşar. Seven seveyer sevdiğine kavuşar. Sevilen seven sevilmeyen yormaz. Bu sevgine günü solup kokunmaya. Bir nâme diye
eşq olsun. İndi isə növbəti mahnımız musiqisi Emin Sabitoğluna aiddir. Sözləri isə Rüfət Əhmədzadəyə aid olan Gözümdə Leyli Sən mahnısıdır. Və onun ardınca isə bizim gözəl vokal ifaçımız, əməkdar artistimiz Fərid Əliyevlə bir duet ifa edəcəyik. Təbii ki, İtalyan musiqisi ilə muğamı birləşdirmişik. İnşallah ki, zövqünüzcə olacaq olar. Buna ümid edirik. Gözümde Leyli sen, neden ki Leyli sen, neden ki Leyli sen ya? Ne diyorlar bize, gelen de yüz yüze, danışmırsan demirsen ya? Güler yüzlü, şirin sözlü, alay gözlü. Çarası
sevdi bu kadar naz. Sevgi bela olmaz. Tanışmış sandın bir sen. Belə əziz tamaşaçılar, Space televiziyasının efirində Qaranın səsini izləyirsiniz. Bugün səsimizə Azərbaycan Respublikasının əməkdar artisti, opera vokalist Fərid Əliyevdir qonağımız. Günün sonunda gəlmişsiniz. Bugün qonaq qismindəsiniz, amma gələn dəfə biz sizi tam ağırlamaq istəyirik. İnşallah, inşallah. Elə qeyd edeyim ki, bugünləri Səbinə Ərəbli bizim xanəndə xanımımız, müsabiqələr laureatıdır. Bir yerdə ekspromt olaraq, verilişin əvvəlində elə bil ki, belə bir şey alındı. Ekspromt olaraq bizim milli musiqini, milli harmoniyanı Avropa harmoniyası ilə, yəni opera vokalla birləşdirib sintez eləyiblər. Eləyəcəklər daha doğrusu, eləməyiblər, eləyəcəklər. Dinləyirik, izləyirik əziz tamaşaçılar. Qaranın səsi verilişinə baxırsınız. Di sorrento un m'abbraccia una ragazza da poco avevo pianto poi si schiarisce la voce e ricomincia il canto te voglio bene sai ma tanto Let's go, baby.
Nedir luce in mezzo al mare? Pensi mai lo finale? Senti il dolore della musica, senza dal piano forte, ma crausha un riascio di vola, e sempre del c'è che la morte. Guarda gli occhi le ragazze, quelli verdi come il mare, e suscia una lacrima, credetti a affogare. Əziz tamaşaçılar, Space televiziyasının efirində Qaranın səsini izlədiniz. Bugünkü qonaqlarımız Səbinə Ərəbli və Azərbaycan Respublikasının əməkdar artisti Fərid Əliyev idi. Səsimizə səs verdilər və biz sizi gələn verilişlərdə daha fərqli, daha ağır və daha çox performanslarla gözləyirik. Mənə inandığıma görə Səbinə xanım təşəkkürümü bildirirəm. Bu performansa yaxın fikirləşib, çox adam fikirləşə bilərdi, amma mənə zəng vardı. Mən böyük məmnuniyyətlə razılaşdım. Çünki hər bir yeniliyə, hər bir qanundan qırağa çıxmağa mən hazıram. Səbinə xanım, sizi təbrik edirəm. Sağ olun. Sizi təbrik edirəm ki, çox gözəl bir seçim eləmişsiniz. Və özümüzü də təbrik edirəm ki, o seçimin bəhrəsindən biz də yararlandıq. Biz də zövq aldıq. Təşəkkür edirəm gəldiyiniz üçün. Əziz tamaşaçılar, Qaranın səsi verilişini izlədiniz sabaha qədər. Görüşmək üzrə.